Pərvin, sınağım olacaq. Bax, o sınağa görə istəyirəm ki, səni məhz bura dəvət edeyim. Amma sənin üçün hazırladığım bir, belə deyək də, şov xəbər bloku var. Şov xəbər. Hə, xəbərləri oxumağa nə var ki, hazır gedirsən, baxırsan, orada xəbərlərdən qabaq, oradan da qəşək subtitr qoyurlar qabağına, qəşək deyirsən. Amma bugün bizim üçün şov xəbər deyəcəksən, artıq subtitr köməkçi ekranın yoxdur, bizim yazılarımızdan oxuyacaqsan və biz istədiyimiz kimi oxuyacaqsan. Bax, bugün sənin suflörün özüm olacam. Əslində, çox təəccübləndim. Yəni, indiyə kimi mən, belə deyək də, bir tanış olum, şov xəbər dediniz. Belə deyək də. Monitora baxaq, sənin üçün bir keçid hazırlamışıq, bir başlıq, şapka. Bax, o şapkadan sonra özünü bir şov aparıcısı kimi təqdim edəcəksin tamaşaçılarımıza. Elə bil ki, veriliş başladı və sənin xəbər blokun başladı və sən xəbəri təqdim edirsən. Necə edərdinsə, bax, elə sərbəst, rahat, yazılar da səndə, buyur. Məharətini göstər. Xoş gördük, əziz tamaşaçılarımız hal-hazırda ekran qarşısında bizi izləyən sevimli, əziz, daimi izləyicilərimiz yenə həmin gün eyni saatda sizi burada, bu səhnədə qarşılamaqdan çox məmnunluq duyuruq. Bugün sizə çox maraqlı xəbərlərimiz var. Şov aləmdə nə var, olan, bitən, dünən, bugün, sabah nələr olacaqsa hamısını toparlayıb bir xəbər bloku şəklində sizin qarşınıza gətirmişik. Odur ki, elə indicə çaylarınızı götürün, elə ekran qarşısına yaxşıca yaxınlaşın, əyləşin və bizi izləyin. Mən oxumalıyam. O zaman elə ilk xəbərimizi sizə təqdim eləyək. Ümumiyyətlə, son 2-3 gün ərzində bütün sosial şəbəkələri alt-üst eləyən çox önəmli bir xəbəri sizə çatdıracam. 25 oktyabrda sevilən müğənni Sevda Yahyayevanın toyu axır ki baş tutdu. Toyda bir vur çatlasın, çal oynasın var idi ki, gəl görəsən. Necə deyirlər, şov biznes qurduğunu elə bax bu toyda da tökdü. Sözü gedən toy bir çox məqamları ilə yadda qaldı və toyun səbəbkarı geyindiyi 7 milli gəlinliklə Lalə Məmmədova, Nura, Tünzailə Ağayeva toya gecikməsi ilə teleaparıcı Zümrüd Bədəlova foyədə toy başlayandan elə ta bitənə qədər şəkil çəkdirməyi ilə müğənni rəqsanə düz 5 ildən sonra Bakıya gəlib toya əri ilə qatılması ilə Abbas Bağırov isə artıq çəki almağı ilə. Sevanın toyunu özünü öyənlər də az olmadı. Kimsi elə qol qaldırıb rəqsi ilə, kimsi geyindi, qaşlı-daşlı libası ilə, kimsi də qırı qızılı ilə. Bütün bunların fonunda toyda gözümüzə dəyməyənlər də az olmadı. Vaxtı ilə Sevaya sosial şəbəkədə üzərindən toy edin deyən Elza Seycihan, elə Sevda kimi yeni ulduz layihəsində səhnəyə qədəm qoyan İlhamə Qasımova, daha sonra Mənzurə Musayeva, Şəbnəm Tovuzlu, Zemfira İbrahimova, Vəfa Şərifova və bizim qonşu Mətləb dayını da görmədik. İndi deyəcəksiniz ki, bu Mətləb dayı kimdir? Bəs müğənnilər bildik, bu Mətləb dayı kimdir? Bax, bu Mətləb o Mətləbdir ki, vaxtı ilə Sevaya yeni ulduz yarışmasında səs göndərim. Əl qərəz, əziz tamaşaçılar, Allah xoşbəxt eləsin və belə-belə yarayanlardan olsunlar. Çox təşəkkür edirik. Demək istədiklərimizi dedin. Məni müəllimlərdən üzbəz qoyacaqsınız olun. Yox, narahat olma, səni ancaq ekrandan görürlər. Burada da elə çox üzə gəlmirsiniz. Buyur, əyləş Pərvin, təşəkkür edirik. Başlıq əla, təqdimat əla, bəs demişdim. Tamaşaçılarımızdan üzr istəyirəm. Yəni, mən biraz ciddi xəbər aparcılığından burada biraz bilmədim necə alındı-alınmadı. Yaxşı idim, narahat olma, yaxşı keçirdim. Ən əsas odur ki, peşəkar olasan, işinin peşəkar olmağı deyir, Arifə bir işarə kifayətdir. Bizim redaktorlarımıza təşəkkür edək. Bunun üçün 7 canlı redaktora Ümidə də buradan təşəkkürlərimi bildirirəm. O istədi ki, bugün Pərvini belə sınıyaq.